Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Təxminən bir e, 25 gün öncə mənim avtomobilim vurulmuşdu, bilirsiniz dostlar. E, Nəysə, orada iki avtomobil bir-birinə dəydi, bir qısa xatırlatma edirəm. E, Dərhal polis və Nizami rayonu polisisləri gəldi, qay, Dövlət Yol Polisləri gəldi və sərorta gəldi. Hə e, bir neçə gündən sonra məlum oldu ki, hansı ki, qazinin provası yox idi. Yox idi öz yerində. Az sığorta Gəldi, orada bizim maşınıçı çəkdi, yazdı. Sonra qazimiz pravası olmadığı ortalığa çıxdı və bir buxarifət yönlü bir kanallar var. Kanal 13, kanal 17 və bir neçə kanallar var. Orada getdi, mənim qazi damcıma danışdı ki, nəvək belə deyili, dedi, şəraitdir mənə. O kanalın da rəhbərini tapdıq. Onlara da sözümüz dedik, sağ olsunlar. Şiklandırdılar dediklərimizdə belə ki və ortaya çıxdı ki, qazının pravası yoxdur. Hə, bu gün mən sığortaya yaxınlaşıram ki, bəs artıq 1 ay keçib də, mənim avtomobilim artıq düzəldilməlidir, 1 ay yaxındır. Hə, mənə nədirsə yaxşı. Deyir ki, mənim avtomobilimdə 6500 saz da qırılıb, 900 sazın fütüarı da qırılıb. 6500 hansı ki manat dəyərində xərç var. Onun hopşur dəyən ziyanın məqdar, məqdar 6500-dir deyirəm. Bunu ödəmək lazımdır da, mən bu qədər ziyan dəyib, sığorta siz bunu ödəməlisiz. Avuda deyir ki, sığorta deyir ki, bəs e, biz sənə e, maşınına deyilsə hesablamışıq e, 2800 manat dəyərində ziyan dəyibsənə. Biz sənə 1100 manat verməliyik. E, bir də 650 masazın qırılıb, onu da bunu da pul. Nəsə buların e, hesablamasından da 3600 belə bu 3800 və 600 belə də təxmini monitor zəta qırılmışdı. 3800 belə pul deyirəm. Bəs bunu nə vermirsiz? Deyir bizim bizim hansı ki sığorta olaraqdan 5000 manat İcbari sәүət olaraqdan 5000 manat pul verməyə gücümüz çatır. Evet. Sənin maşına dəyən maşında hansı ki onun da 11000 xərci var deyir. Hə <laughs> 11000. Amma 11000 i̇şte bu maşın 14 maşının 14000 qiyməti var. O ikinci maşını, o qəza vurduğu maşının. O da gəldi mənim maşınıma dedi. Bunun 14000 qiyməti varsa mənim maşınımda 70000 qiyməti var. Yaxşı, mənim maşınımda arxa tərəfi yoxdur, nə bilim, nə qədər ziyan deyib. Onda mənim maşınıma mənmi 1100 manat niyə verirsiz? 1100 manata mən o maşını bəyam düzəldə bilərəm ki. Hə, deyirəm ki, bəs belə belə də bu düzgün deyil də, mən bunu məni qənaətmir. Hə, deyir biz bunu verə bilərik sənə, 1100 manat sənə, 3900 manat da ikinci maşını biz verə bilərik, çünki maşının qabağı və arxası yoxdur. Hə, o maşını. Deyirəm bəs məni nə mənim? Deyirsən get özün biləsən, get ver Qazlı məhkəməyə. Məhkəməmir, məhkəmədən tələb elə. Bəs sən hüququndur və hüququn çatır. İndi mən burdan üzmü tuturam bu bizim qazimizə. Mənim dalımca danışırdın və plus digər e, dinamik qazilərə belə deyib amma mən e, bütün qazilərlə danışıbda olan hansı ki videoları hamısını hazırlatmışam, onu YouTube portalında, Instagramda və TikTokda da paylaşacağam. Mənə şəratların yetmir, məl gözdən salmaq istədin, amma yenə mən insandığını edirəm. Çünki sən qazisən. E, qazi olduğun üçün sənə hörmətim var, amma e, lazım olsa hansı ki mən 100 burda sorta verəcək. Hələ özə də qaydanı sonra. O qalan pulu da səndən istəsəm ala bilərəm məhkəmə yolu ilə. Çünki vurmursan, provan yoxdur, qanun hamısının qanunundur. Amma yenə də mən bir şəxsiyyət olaraq, bir insan olaraq, bir mərhəmətli bir insan olaraq, bir həc olaraq və dövlətimin qazisinə hörmətim olaraq da mən o pulu sənə bağışlayıram, səndən almıram. Yəni bunu mən sənə etdim. Amma hansı ki səni O kimlərsə də nağarəsi jurnalistlər midim, səhvdir. YouTube-lar səhv adminləri sənin sayeyində pul qazanır, reytinq qazanır. Sonra çəkirlər YouTube-a yüklülürlər ki, belə dedi, elə dedi. Amma hər şeydən öncə Allahı unutma. Bu günkü gündə mənim haqqım çatır ki, avtomobilin vurmusan, mənə ciddi ziyan vurmusan. Onu mən səndən tələb edirəm. Sığorta ilə belə bir məhkəmə ilə. Amma mən bir Namiq Fərhədoğlu olaraqdan bir mərhəmətli insan olaraqdan onu sən almıram. Çünki sən qazimizsən, gözümüzün nurusun. Amma Sən də insaflı ol, mənim orada-burada dalınca danışma. Bu qədər.